Palçıq vulkanlarının xüsusiyyətləri, təbii və müalicəvi özəllikləri haqqında məlumat əldə etmək, Palçıq vulkanının maketi ilə tanışlığın mümkün olduğu sərgi zalından və emalatxanadan ibarət turizm informasiya mərkəzində Palçıq vulkanlarını yaxından izləmək mümkündür. Kompleksin ərazisində yerləşən Palçıq vulkanlarının əsas hissəsində qrifon tipli geoloji strukturlarda daha bir neçə palçıq vulkanları yaranıb. Bu, Azərbaycana ilk səfərimdir. Qoruq diqqətimi çox çəkdi. Daha əvvəl vulkanlar haqqında oxumuşdum, amma palçıq vulkanlarını ilk dəfə burada gördüm. Bura heyrətamizdir. Kompleksdə yaradılan mineral sərgisində isə Azərbaycan ərazisindən tapılan 80-ə yaxın fərqli növ mineral nümayiş etdirilir. Ziyarətçilər burada ölkəmizin hər yerindən, Qobustandan tutmuş, Naxçıvana qədər əksər bölgələrdən gətirilmiş gözəl və nadir qiymətli daşlar, kristallar və geoloji nümunələri görə bilərlər. Kompleksin bu güşəsində isə Azərbaycan ərazisinə məxsus müxtəlif vulkanik və təbii daşlar nümayiş olunur. Buradaki müzeden, sergiden gördüğüm kadarıyla güzel, değerli taşlar var. Küre aldım. Hakiki taşlar ve kelebeklerin oluştuğu güzel bir küreydi. Eksponatların zənginliyi ilə böyük maraq doğuran təbiət tarixi sərgi zalında Azərbaycan və dünya faunasına aid vəhşi və ev heyvanlarının skeletləri sərgilənir. Muzeyin bu güşəsində isə vaxtilə Azərbaycanda yaşamış olan heyvanların öldükdən sonra sümükləri bu formada nümayiş olunur. Sərgidə nümayiş etdirilən heyvan skeletləri və canlılar orijinal eksponatlardır. Bu eksponatlar bioetika normalarına uyğun olaraq hazırlanıb. Ziyarətçilərin də ən çox diqqətini çəkən məqamlardan biri də budur. 2025-ci ilin ilk 3 rübünə baxsaq, Dövlət Turizm Agentliyinin tabeliyində olan qoruqları 706 min turist bilet alaraq ziyarət etmişdir. Bu turistlərin 547 min nəfəri, ümumilikdə 77%-i xaricilər olmuşdur. 2024-cü ilin ilk 9 ayına müqayisə etdikdə turistlərin ümumi sayında 25%-lik bir artımın şahidi oluruq. Qeyd edək ki, Prezident İlham Əliyev iyunun 13-də Abşeronda yerləşən Palçıq vulkanları turizm kompleksinin açılışında iştirak edib və kompleksdə görülən işlərlə tanış olub. Bu kimi layihələr təkcə Azərbaycanın təbii və tarixi irsinin qorunmasına deyil, həm də turizmin inkişafına, yerli icmaların iqtisadi fəallığının artmasına töhfə verir. Gələcəkdə qoruqlarda həyata keçiriləcək yeni layihələr isə ölkənin turizm xəritəsini daha da zənginləşdirməyi hədəfləyir.